Azərbaycanla 20 ildən çoxdur ərazi münaqişəsi şəraitində olan Ermənistanla bu dəfə qarşılıqlı ittihamlar futbolçuya görədir. Avropa Liqasının Bakıdakı final oyununa Arsenaldan olan erməni əsli futbolçu gəlməkdən imtina edib. Ermənistan tərəfi Azərbaycanı təhlükəsizliyi təmin etməməkdə suçlayır. Azərbaycan tərəfinin cavabı da özünü çox gözlətməyib. Son günlər ölkə gündəminin əsas mövzularından biri də təxminən bir həftə sonra Bakıda baş tutacaq Arsenal-Chelsea qarşılaşmasıdır. Arsenalın heyətində erməni əsilli oyunçu Henrikh Mxitaryan Bakıya gəlməyəcək. Komandanın baş məşqçisi Unai Emery dünən mətbuat konfransında deyib ki, bu futbolçunun öz qərarıdır. Bu pis xəbərdir, amma biz bir şey edə bilmərik. Özünün şəxsi qərarıdır, gərək ona hörmət edə. Siyasi problemləri başa düşmürəm, amma onun getməmək qərarına da hörmət etməliyik. Ermənistan Xarici İşlər Nazirliyi isə bir neçə gün əvvəl yaydığı məlumatda Azərbaycanın futbolçunun təhlükəsizliyini yetərincə təmin etməməkdə suçlayıb. Azərbaycanın Xarici İşlər Nazirliyinin sözcüsü Leyla Abdullayeva da mayın 21-də bildirib ki, Bakı erməni əsilli oyunçu da daxil olmaqla bütün futbolçuların və azarkeşlərin təhlükəsizliyinə tam təminat verib. Onun fikrincə, Ermənistan Xarici İşlər Nazirliyinin açıqlaması bu ölkənin daxili siyasi problemlər səbəbindən idmanı siyasət alətinə çevirmək cəhdlərindən xəbər verir. Təəssüf ki, Ermənistan Arsenalın erməni əsilli oyunçusunu öz təxribatçı məqsədləri üçün istifadə edir. Bu, həm də onu nümayiş etdirdi ki, birinci növbədə Ermənistan xalqının sülhə hazırlanmasına ehtiyac var. Beynəlxalq futbol qurumu UEFA da bildirib ki, Bakıda Mxitaryanın təhlükəsizliyi üçün təminat alıb. Bakı sakinlərinin də Arsenalın erməni əsilli oyunçusunun Bakıya gəlməsinə münasibətlərini soruşmuşuq. Nə dəxil var futbolda, bunu Qarabağ probleminə, yəni oyundur bu. Ona qalsa Azərbaycanda nə qədər ermənilər yaşayır? Mən hesab edirəm ki, bizim Respublikada ona heç bir təhlükə ola bilməz. Onun da garantiya veriblər ona. Ona garantiya veriblər ki, təhlükəsizlik garantiyası veriblər ona. Məncə bu ermənilərin yaratdığı bir şovdur. Sırf Azərbaycana qarşı qara yaxma kampaniyasıdır. Yəni, Mxitaryan bununla göstərmək istəyir ki, Azərbaycan onun təhlükəsini zəmanət verməyəcək. Məncə bu ermənilərin bir şovsudur. Bunlar siyasətlə idmanı qatırlar, bunlarla başım çıxmaz belə şeylərdən. Ama onlardan bura gəlməsə daha yaxşı olar. Necə ki, biz ora qoymurlar. Belə siyasi cəhətdən baxanda düz edirlər gətirməməklə. Çünki beynəlxalq arenada biraz mənfi rəylərə səbəb olar. Ona görə də gəlməməsi də məsləhətidir. Amma belə baxanda futbol bir beynəlxalq bir yarışma olduğuna görə də o tərəfdən də biz tolerant yanaşıb məsələyə göz yuma bilərik. Amma gətirməmələri yenə də yaxşıdır. Mxitaryan da gəlsə də olar, gəlməsə də olar. Təhlükəsizdir ki, düzdür, bəzi münasibətlər var, amma yəqin ki, təhlükəsizliyi özləri idarə edə bilərlərdi, yəni onu gətirməklərində bir problem olmaz məncə. UEFA Avropa Liqasının final oyunu mayın 29-da Bakıda keçiriləcək. Finalda iki İngiltərə klubu, Arsenal və Chelsea üz-üzə gəlir. Bu və digər maraqlı videoları izləmək üçün YouTube kanalımıza abunə olun.